Prezident İlham Əliyevin tapşırığı ilə müharibəlləri və şəhid ailələrinin mənzillə təminatı məqsədi ilə yalnız paytaxtda deyil, bölgələrdə də evlər tikilərək istifadəyə verilir. Hazırda Qobu qəsəbəsindəyik. Bu qəsəbədə 10 mənzil tikilərək şəhid ailələrinə və müharibə əlillərinə təhvil verilir. Hazırda püşkyatma mərasimi keçirilir. Püşkyatma ilə 10 mənzilin sahibi müəyyən olunur və açarlar onlara təqdim olunur. 5 otaqlı mənzildir, 10 nəfər ailəm var. Bizim sevincimizin həddi bitdi, yoxdur. Çox sevindik. Akşam akşam Buraya bakın.